Azərbaycan Radiosunun 95 illik yubileyi məsələsinə toxunacağıq. Bəli, nə az, nə çox, bir əsrə yaxın tarixi var və ilk dəfə 1926-cı ildə cəmi bir saatlik efirlə Azərbaycan Radiosu tamaşaçılara elə danışır, Bakı diyaraya salamlamışdı. Bir anlıq təsəvvür etməyə çalışdım, doğrudan da o dövrdə indiki kimi kameralar, hansı ki vaxt bizi çəkən kameralar olsaydı, Azərbaycan Radiosunun ilk efiri necə keçib, həmin o bir saatdə nərə olur, bax onları çəkərdi, göstərərdi, böyük məmnuniyyətlə izləyərdik. Amma 95 il sonra bu imkan var. Gəlin elə indi Azərbaycan Radiosunda nələr baş verir, əməkdaşlar hansı işləri görürlər, nə cür dinləyicilərin qarşısına gəlirlər, onu izləyək. İlli tarixdən onu cəmi 5 il ayırır. Nələrə şahid olmadı ki bu illərdə? Faciəsindən tutmuş, zəfərinə qədər. Diqqət, danışır Bakı. Deyərək gəlmişdi dinləyicilərinin görüşünə düz 95 il əvvəl. Elə o vaxtdan bəri də danışır. Azərbaycanın qədim tarixindən, zəngin mədəni irsindən, dünənindən, bugünündən, zəfərindən, gözəl gələcəyindən danışır. Tərtəmiz ana dilində dilimizin bütün incəliklərini ifadə edərək danışır. Danışır Bakı, hörmətli dinləyicilər, indi isə hava haqqında məlumatlandırmışam. Radionun yarandığı vaxtlarda ilk verilişlərin efir həcmi gündə cəmi 1 saat olub. Bugün isə Azərbaycan radiosu üçün saat məhdudiyyəti yoxdur. Çünki bütünlüklə həyatını radioya bağlayanlar var. Bugün onların qonağıyam. Hər birinə ayrı-ayrılıqda sual verirəm ki, radionu bir cümlə ilə necə ifadə edərdiniz? Cavablar isə eynidir. Radio mənim taleyimdir. Şəfəq xanım, səsinizin tonu necə doğmadı deyirəm. Bu sirri bəlkə mənimlə də bölüşəsiz. Bircə sir var. Səmimi, doğru dürüst olsun. Seviləcəksən və illər ötsə belə. Azərbaycan radiosunda minlərlə danışır Bakı, Azərbaycan radiosunu dinləyirsiniz deyə. Gəncliyi, yeni nəfəslər gəlsə də sənin yerin, nəfəsin hər zaman görünəcək. Mən hər birinizə bunu diləyirəm. Və hər kəsin bu gözəl gündə bayramını, daha doğrusu bayramlarımızı ürəkdən təbrik edirəm. Azərbaycan radiosu bizim taleyimizdir. Taleyimizi, ömrümüzü Azərbaycan radiosuna bağlamışıq. Və bizim üçün də xoşbəxtlikdir ki, Azərbaycan radiosu bizi öz qoynuna alıb və o da öz taleyində bizə yer eləyib. Və 95 ildir biz dinləniriksə, deməli, sevilirik. Sevilməksə, gözəldir. Çünki biz də dinləyicilərimizi sevərək təqdim edirik bütün bunları. Hər bir radio aparıcısının, hər bir jurnalistin, ümumiyyətlə, hər bir kəsin yəqin ən böyük arzusu oydu ki, qələbə xəbərini dinləyicilərinə çatdırsın. Və nə xoş ki, bu bizim taleyimizə, bizim qismətimizə düşdü. Məhz bu studiyada isə Azərbaycanın və dünyanın gündəmində baş verən ən son xəbərlər hər saatın tamamında dinləyicilərə məhz bu studiyadan çatdırılır. Qeyd edeyim ki, məhz o xəbərlər Şəlalə xanımın qələminin altından keçib gəlir. Şəlalə xanım 28 ildir ki, Azərbaycan radiosunda redaktor kimi çalışır. Şəlalə xanım, unutmadığınız Azərbaycan radiosunda hər hansı bir xatirəniz hansıdır ki, onu heç vaxt unutmursunuz? Unutmadığım hadisələr çoxdur. Ümumiyyətlə, düz dediniz ki, mən 28 ildir Azərbaycan radiosunda xəbərlər redaksiyasında çalışıram. Radio dövrün səsidir, dövrün sədasıdır, yaşanan günün əksidir, onun təsviridir. Radioda işləmək olduqca məsuliyyət tələb eləyir. Üstəlik xəbər proqramında çalışmaq, xəbər redaktor olmaq daha çətindir, daha məsuliyyətlidir. Ən qürur verici hadisə bizim 44 günlük müharibə ilə bağlı oldu. Çünki o günün heç bir saatı, anı da unudulası deyil. O yaşadığımız gərginlik fonunda xalqımıza təqdim etdiyimiz qələbə xəbərləri. Radionun gənc ancaq çox verilişləri olan bir redaksiyası da var. Söhbət səhərdən gedir. Səhər əvvəl bir verilişini efirə çıxırdıq. Bu da gəl səhərin proqramı 2 saat canlı yayınlanan. Hal-hazırda redaksiyanın 17 verilişi var. Və mən cəsarətlə deyərəm ki, radio digər mətbuat orqanlarına nisbətən xalqa bir köynək yaxındır. Və bu köynək yaxınlığı da radio cəfakeşliyi ilə qazanır. 95 ildə xalqın arzu istəklərinin tərcümanı olmaqla qazanıb. Beynəlxalq radio 1941-ci ildən fəaliyyətinə başlayıb və əvvəl 2 dildə, daha sonralar isə 10 dildə verilişlər yayımlanır. Hər bir xalqın özünün ədəbiyyatı, folkloru, adət-ənənəsi, tarixi, abidələri var.
Və biz beynəlxalq radio vasitəsi ilə həmin adətləri, ənənələri o dildə hamı üçün maraqlı olaraq təqdim etməyə çalışırıq. Salam, hörmətli dinləyicilər. Azərbaycan Radiosu xəbərləri təqdim edir. Studiyada bu dəfə Billurə Mikayıllıdır. Düz, nə az, nə çox. 95 ildir ki, 105 FM-in dinləyiciləri hər saatin tamamında məhz bu sözləri eşidirlər. İllər keçdi, böyüdü, inkişaf etdi. İndi Azərbaycan Radiosu dünyanın hər bir yerində dinlənilir. Amma bundan da daha gözəl, özəl olan bilirsiniz nədir? İndi Azərbaycan Radiosu işğaldan azad olunmuş torpaqlarda dinlənilir. Doğma Şuşada, Ağdamda və digər işğaldan azad olunmuş torpaqlarda. Səsin hər zaman yüksəklərdən gəlsin. Azərbaycan və Azərbaycan Radiosu. Bilurə Mikayıllı, Cavid Şərifov, Tələ Səhər.